köməkli yedim. Mənə bu devletimiz gönderdiği bu dava dermanına mənə da verin. 15 yıldır şeker xəstəsiyəm. Baktığımda qeydiyyatdayım. Ama ben bir defa insülindən başka bir başka dava derman almam. Devletimiz bize gönderir. Neye göre vermişsiniz? Kanalımıza müraciət edən Təranə Nəcəfova bildirir ki, o Ağlam rayon mərkəzi xəstəxanasına səhhətində yaranan narahatlıqla bağlı müraciət edib, lakin ona köməklik göstərilməyib. Şikayətçi iddia edir ki, Ağlam rayon mərkəzi xəstəxanasının baş həkimi Rövşən Əhmədovun ona dərman vermədiyini və müxtəlif xəstəlikləri olmasına baxmayaraq müalicə etməyib. Üstəlik isə əlillik dərəcəsinin də düşmədiyini bildirib. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Daha etraflı şikayetçinin öz dilinden işidir. Ağdam rayon Beləcək kəndindən kaç gün düşmüşük. Bir ildir ki, devletimiz bize Ağdam rayon Qasımbəyli qəsəbəsindən 3 otaqlı ev verir. Sağ olsun bizim prezidentimiz, sağ olsun Ağdam icra başçısı, Vaqif müəllim, bize yaşamaq için ev veriblər. Mən çox xəstəyəm, şəkər xəstəsiyəm, ağır şəkər xəstəsiyəm. Neçə görə xəstəliklərim var. Ona görə məni göndərdilər Gəncə Beynəlxalq Xəstəxanasına. Orada MMQ-dən keçdim. Ayaqlarıma tok verdilər. Ayaqlarımı heç birini hiss eləmədim. Orada həkim dedi ki, çox pis. Ayaqlarınızın sinirləri təmiz ölüb, ayaqlarınızı itirə bilərsiniz. Mənə həkim orada xəbərdar elədi. Mən də gəldim Ağdam rayonuna. Gəldim Rövşən Əhmədovun, Ağdam xəstəxanasının baş həkiminə, Rövşən Əhmədovun yanına. Rövşən Əhmədovun xahiş elədim, benim Rövşən həkim, sizdən çox xahiş edirəm. Mənə köməkli yedim. Mənə bu devletimiz göndərdiyi bu dava dərmanına mənə da verin. 15 yıldır şəkər xəstəsiyəm, baxdığımda qeydiyyatdayım. Amma mən bir dəfə insülindən başqa bir başqa dava dərman almamışam. Heç olmasa mənə sistemlər verin, dava dərmanlar verin ki, müalicə olun, sistem kökürüm, mənim ayaqlarım hiç işlemir. Mən hiç olmasa biraz yaşayabilirim. Rövşən həkim mənə acil dedi ki, burada dərman yoxdur. Burada gələn dərmanlar burada yatan xəstələr üçündür. Dedim, ay həkim, mən orada gəlib gedə bilmirəm. Mənə dərman verin, mən evdə sistem kökürüm. Nəyə görə ki, bunu devletiniz bizə göndərir. Nəyə görə vermişsiniz? Bu mənə acil tutur, mən də dedim ki, Rövşən həkim, siz çox səhv yoldasınız. Səhv edirsiniz. 11-i, oktyabrın 11-də mənim komissiya bölümüydü, dünə. Komissiyadan keçəndə Günlar həkim, orada başqa həkimlər var idi. Hamısı mənim kağızlarıma, sənədlərimə baxdı. Dedilər ki, çox ağır xəstədir. Bu, qrupa vermək lazımdır buna. Rövşən həkim dedi ki, xeyr, olmaz. Günlar həkim dedi ki, axı Rövşən həkim, bunun çox xəstəliyi var. Fakat hamısı sənədlərdə baxırıq, görür ki, çox ağır xəstədir. Qrupa düşür buna, verilmədir, verilməsin. Geçsin, malicə olunsun. Dedim, Rövşən həkim, niyə qəstən edirsiniz? O gün mən sizdən gəlb dərman tələb elədiyimə görə qəstən edirsiniz, dedim mənə. Mənə şəxsi qərəzliyə görə mənim qrupamı qoymadılar belə. Qeyd edək ki, səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.